Ve jurnalda 28 yıl önce Şuşanı terk ederken insanlar canından əziz bildikleri kıymetli eşyaları çıxarıblar. Ve bu jurnalı vərəqləməklə siz həmin eşyaların rəsmini, həmin sakinlerin onları necə çıxartdıqlarını və təsirli hekayeleri, o eşyaların da Şuşa sakinleri kimi təsirli hekayeleri var. Onların hər biriylə yenə də üç dildə, Azərbaycan, Rus və İngiliz dillərində tanış ola biləcəksiniz. Yüksək keyfiyyətlə nəşr edilmiş bir jurnaldır. Və ekranda gördüyünüz də həmin jurnaldan olan, mən jurnal haqqında bu bizim... Buradan başlayalım, çünkü diğer konaklarımız hakkında etraflı məlumat vereceğim. Xanımınızdır, müqəddəs kitabla bağlı müqəddəs arzu. Deməli, həyat yoldaşı. Təbii ki, Quran bütün müsəlmanlar için əzizdir. Çıxarkən Quranı çıxarıblar. Bu bizim coğrafya müəllimimizdir. Coğrafya müəllimimiz deyir ki, bunun xüsusi dəyəri var bu xəritənin. Çünki 1918-ci ilə aid olan xəritədir. Təbii ki, coğrafya müəllimi onu çıxaracaq. Ən uzun qastrol, yaxud 28 ilin afişası. Afişa asılsa da Şuşada, amma səhnələşdirmək mümkün olmur. Bizim Qəmər xalamızdır. Qəmər xalamız... Gördüyünüz xalçanı qaynanası hediye edib, öz əlləriyle toxuyub və sandığı da anası çıxarkən hər iki əşyanı özüyle götürür. Zahid müəllimi hər kəs yaxşı tanıyır. Onun gənclik illərini, şuşalı illərini belə deyib, əks etdirən albomdur və ceyranı da ona dostları hediye edib. Çamadan sədaqətli yol yoldaşıdır. Və bizim Şuşa sakinimiz deyir ki, 30 ildir hara gedirəmsə bu çamadanı da özümlə daşıyıram. Bugün həmin Şuşa sakinləri buradadırlar. Bu kələyananın xüsusi qiyməti var Nəsibə xanım üçün. Üzeyir Hacıbəyovun Şuşadakı muzeyinin direktorudur. 70 yaşı var bu kəlayağının. Anasından sonra da nənəsindən yadigar qalmadır. Qabağımız isə Şuşa sakininə atasından yadigar qalıb. Deyir ki, bu qabağ heç köhnəlməzdi əgər Şuşada qalsaydı. Həmin qabaldır, onun üçün çox doğma, çox əzizdir. Yenə də üç dildə bütün həyat hekayələri və əşyaların təsirli hekayələri tərcümə olunub jurnalımızda. Daha sonra, bəli, bu xüsusilə təsirlidir. Kərim Kərimli bizim jurnalist həmkarımızdır. Şuşaya getmək nəsib olur ilk olaraq ona 1998-ci ildə və gedir həyətdən bir ovuç və Gövhər Ağa Məcidin həyətindən bir ovuç torpaq götürür. Deyir, dünyadan tez köçənlərin məzarına bir də geri qaydanda bu torpağı səpəcəm. Ermənilər deyir ki, birinci arzun yerinə yetə bilər, amma ikinci arzun yerinə yetməyəcək. Şükür ki, bugün ikinci arzu yerinə yetdi. Bu xanımımız isə anasından və nənəsindən, babasından yadigar qalan əşyaları özüylə Şuşaya aparmaq arzusundadır. Nənəsi babası dünyasını dəyişiblər, Allah rəhmət etsin. Amma özü bütün bu əşyaları, bu xalçanı, babasının jaketini, simaları, güzgüsünü hamısını Şuşaya qaytarmaq istəyir. Bəli, biz bunun adına aktyor fədakarlığı dedik. Çünki aktyorlar Şuşanı tərk edərkən hərəsi öz geyimlərini götürüblər. Təbii ki, teatrda öz geyimi ilə yaşaya bilər. Bu da çox təsirli həyat hekayəsidir. Ata tarı çıxarkən, özü 10 yaşında olur, tar ifa edir. Tarı çıxarkən götürür, bugün oğlu 10 yaşında olanda Şuşa işğaldan azad olur və gedib Şuşada ifa etmək istəyir. Anamız isə tikiş maşını ağırdır, sənə mani olar deyirlər, amma yox, bunu götürəcəm, çörək ağacımdır deyir və illərlə evlatlarını onunla saxlayır, Şuşaya qaytarmaq istəyir. Yenə də Nəsibə xanım. Nəsibə xanım fədakar xanımdır. Mən ona xüsusi təşəkkür edirəm. Çünki deyir ki, canımı belə itirə bilərdim. Amma mən Üzeyir Həcibəyəvə aid olan heç bir əşyanın itməsinə razı ola bilməzdim. Ona görə bütün bu əşyaları Şuşadan çıxararkən birini də qoymadım namərd düşmənə deyir. Hamısını çıxarır və hər kəsin tanıdığı yadigar müəllim, Ələsgərdən yadigar sazını gətirir. Onu harada görsəz onsuz da bu sazla görə bilərsiniz. Çünki ona Şuşanı xatırladır. Və Şuşa bahadurları, bizim pəhləvanlar, Qaçar Hüseynov varmış. Və bugün də onun evlatları, Zahid Məhəmməd təşəkkür edirəm bunu bizə verdiyi için, evlatları onun yolunu davam etdirir. Şuşaya dönəcəklər, yenə o afişalar asılacaq. Və yenə də bizim gözəl xanımımız, atası tar ustası olur. Cehiz olaraq anası tarı onlara hədiyə edir və deyir ki, mütləq bu tarları saxlayırlar və bugün qızımız Şuşadadır. Tarı da özü ilə bərabər Şuşaya aparacaq, yaşamağa gedəndə inşallah. Daha sonra, bəli, deyir ki, baxmayaraq ki, toylarda buna nəmər yazılanda yığılırdı bu çamadana. Bu mənə Şuşadakı toyları xatırladırdı. Ona görə bu çamadanı heç...
yanımdan ayırmadım. Bursa sakinimiz ise evinin senedini həmişə ürəyinin üstündə gəzdirib, hər zaman bilib ki, qayıdacaq bir gün mütləq Şuşamıza və başqa talelər də var burada. Hamısının bir arzusu vardı. Oxuyarsınız jurnalı inşallah, nə qədər təsirli olduğunu görəcəksiniz. Amma hamısının bir arzusu vardı. Bu əşyaları Şuşaya yenidən geri aparmaq. Biz isə onlardan 3 nəfərin arzusunu hələ ki yerinə yetirə bildik və layihəmiz çərçivəsində tanış olduğumuz şükür dayımız vardı. Mən fürsətdən istifadə edib bizə hər zaman dəstək olan, mənəvi dəstək göstərən media mənsublarına təşəkkür etmək istəyirəm. Media nümayəndələrimiz buradadır, hər zaman bu tədbirləri işıqlandırdılar və yaxınlaşdım Murad müəllim Dadaşova. Xəzər televiziyasının baş direktoruna xahiş etdim ki, daha geniş auditoriya təqdim edə bilərikmi? Əlbəttə dedi, gedin çəkin dedi. Və biz Şükür dayı, ilk öncə o getmişdi, o barədə məlumat vermədim. Şuşanın cansız sakini deyirik ona. Maşını var. Təsəvvür edin, o maşını 30 il əvvəl Şuşadan çıxarkən qayıdar mı, qayıtmaz mı? Sonra deyir ki, yox, bu maşınla çıxacam. Çünki bilirəm ki, mən Şuşaya qayıdacam. Əslində o maşının 50 yaşı var. Çünki o 8-ci sinifdə oxuyanda o maşını ona hədiyə ediblər. Və Şükür dayı dedi ki, Şuşa alınıb, Şuşaya bu maşınla qayıtmaq istəyirəm. Biz bunu lentə aldıq. Çox təsirli anlardır. İstəyirəm ki, hamınız birlikdə izləyəsiniz.